Bəylərin ayda, hətta həftədə getdiyi məkanlardan biri də kişi salonlarıdır. Bəs görəsən, həmin salonlarda hijyenik qaydalara necə əməl edilir? Bizdə xüsusi abadanlıq var, aparatlar var, alətləri ora qoyuruq, müştərini yola salandan sonra təmizləyici bizdə maddələr var. Ülgüz alətlərini orada saxlayırıq bir neçə dəqiqə, ondan sonra müştəriyə istifadə edirik. Lezvalar dəyişilir, hər müştəriyə istifadə edilən sonra o biz lezvasını yeni bir lezva işlənilir. Dəsmallarımız zabaratlara yerləşdirilir, hər müştərinin əsasına dən dəsmal istifadə edilir və ikinci müştərinin əsasına işlənilir o dəsmal. Maşınka üçün ayrı distilizə spreylər var, bu qayçılar üçün ayrı distilizə spreylər var. Biz onlardan istifadə edirik. Bunlar da hər gün işə başlayan, hər səhər saatlarında işə başlayan təmizlik birinci dərəcədə riayət olunur onlara. Bizə lazım olan ləvazimatlar hamısı distilizə olunur, təmizlənir, ondan sonra müştəriləri qəbul edirik. Qiymət baxımından sərfəli, keyfiyyət baxımından ucuz olan kişi salonlarda var ki, burada gigiyenik qaydalara əməl olunmur. Bəs müştərilər seçimi necə edirlər? Mən ümumiyyətlə kişi salonunu seçəndə oradakı gigiyenik şəraitə önəm verirəm. Yəni oradakı alətlərin vəziyyətinə, oradakı gigiyenik aparatlarının vəziyyətinə. Özüm görürəm, ülgücü paketdən açırsa, ucunda məsələn daraqları, qayçısını spirtləyir və yaxud da başqa sterilizə maddələrindən istifadə edir. Əvvəlki bərbərim ülgücüdən istifadə edəndə üzümdə sızanaqlar əmələ gəlmişdi. Bu səbəbdən də bir neçə ay müalicə də aldım, hətta həmin sızanaqlara görə. Kişi salonlarında saç daranması, kəsimi və üzün təraşı zamanı eyni alətlərdən istifadə olunur. Sanitar normalara əməl edilmədikdə isə bu müxtəlif təhlükəli xəstəlikləri gətirib çıxarır. İnfeksiyon, virus, göbələk xəstəlikləri baş verə bilər. Həmçinin bizim bilmədiyimiz gizli keçən virus xəstəliklərindən hepatitlərdir, HIV-dir, siflisdir və bu kimi virus xəstəliklərinə yoluxma ehtimalı var. Diqqətli olsunlar ki, ülgüc hansısa bir digər bir insanın dərisindən zədə götürərsə, oradan qan hüceyrələri qalarsa, yenidən digər bir insanı yoluxma kimi ehtimalı var. Saç ustalarının maarifləndirilməsi və bu sahədə davamlı olaraq əlaqədar qurumlar tərəfindən monitoring aparılması xoşagəlməz halların qarşısını ala bilər. Bununla yanaşı, müştərilər də bərbər seçərkən yüz ölçü bilbişməlidir ki, sonda ünvanları tibb müəssisələri olmasın. İsmail Quliyev, Sədrəti Mirzəyev, Tələsər.